Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçusu intihar edib. Bu barədə Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən məlumat verilib. Qeyd olunub ki, yanvarın 22-sində Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin ötən ilin oktyabr ayından xidmətin Binəqədi rayon idarəsindən hərbi xidmətə çağrılmış müddətli həqiqi hərbi xidmət hərbi qulluqçusu matros Rıza Quliyev Ramil Xəqanioğlu psixoloji vəziyyətində mövcud olan problemlərlə əlaqədar müayinədən keçmək üçün Dövlət Sərhəd Xidmətinin hərbi hospitalına gətirilib. Saat 11:10 radələrində hərbi qulluqçu tibbi müayinədən yayınaraq hərbi hospitalda inşa edilməkdə olan binanın yuxarı mərtəbəsinə qalxıb və özünü yerə ataraq intihar edib. Hadisə ilə əlaqədar prokurorluq orqanları ilə birlikdə araşdırma tədbirləri həyata keçirilir.